Azərbaycanda bütün 11-ci siniflərin ağlından keçən sual odur ki, vasitəli, vasitəsiz nitq İngilis dilində imtahana düşər yoxsa düşməz? Bu il alınan qaydadır, prosta imtahan asan olmalıdır. Hər kəsin ağlından bu sual keçir, amma dünənləri güvən saldı. Güvən saldısa əgər bizə nə eləməliyik, izah eləməliyik. Bizə deyir ki, nöqtələrin yerindən hansı ola bilər? Əslində qayda çox çətin qayda deyil, birəndən sonra çox rahatdır. Heç nə izah edək. Deməli, told, said, asked var, başqa heç nə yoxdur. Üçündə qaydasını bilsək qurtarı gedir. Told'un qaydası odur ki, ondan sonra obyekt gəlməlidir. Told me olmalıydı. Burada obyekt yoxdur deyə səhvdir, birini götürürük. İkincinin qaydası düzdür. Said'dən sonra obyekt gəlmir, rədd gəlmir, birbaşa belə gedir, iki düzdür. Üçün qaydası da düzdür. Ask üstə obyekt, üstə if gəlməlidir, doğrudur. 4-də told'dan sonra dedik ki, obyekt gəlməlidir. Zət gəlsə də olar, gəlməsə də olar. Burada gəlib problem deyil, zətə görə deyil zaten. Told'dan sonra obyekt gəlməlidir, sonra zət ola da bilər, olmaya da bilər. Ona görə də 4-də də düzdür. 5 səhvsi nəyə görə? Çünki said'dən sonra obyekt gəlməz. Burada məsələn obyekt gəlməmişdi. Obyekt gəlsə də əgər said to me olmalıydı. Ona görə bu səhvdir. Üstə gəlsin bu cümlədə bir dənə də səhv var. Səhv odur ki, baş cümlə əgər keçmiş zamanda olarsa, burada cümlə indiki zamanda qala bilməz, o da keçmiş zamanda olmalıydı, burada was olmalıydı. Lap burada əgər bir dənə said to me olsaydı, səhv olardı da bu cümlə. Cavab 2, 3, 4 A variantı bu qədər qısa. Təşəkkürlər.